44 günlük müharibənin peyk görüntüləri Ermənistan müxalifətinin əlinə keçib. Konkret Az xəbər verir ki, bu iddia ilə Raparak nəşri çıxış edib. Qəzetin yazdığına görə kosmosda sünni peyki olan ölkələrdən birinin nümayəndələri erməni müxalifətinin müəyyən dairələri ilə əlaqəyə girərək onlara Ermənistanla bağlı video təqdim ediblər. İddiaya görə bu videoların içərisində 44 günlük müharibənin bütün kadrları var. Raparak yazır ki, bu videolar Azərbaycanın 44 gün ərzində hansı taktikalardan istifadə etdiyini və Ermənistanın necə məğlub olduğunu təsəvvür etməyə imkan verəcək. Qəzet Ermənistan müxalifətinin mövqeyini öyrənə bilmədiklərini yazıb.